Fərid Şəfiyev, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid bəy bizimlə bağlantıdadır. Birbaşa bağlantıda bizi gözləyir. Ermənistanla sərhəddə baş verən təxribatlarla bağlı söhbəti aparacağıq. Fərid bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Fərid bəy, son yaşananlardan danışırıq. Ermənistanın təxribatı Azərbaycan ordusunun onlara layiqli cavabı. Sizcə bu Ermənistana dərs oldu? Bilirsiniz, mən düşünürəm ki, əsas məsələ ondan ibarət ki, biz öz hədəflərimizə nail olaq, bu da sülh sazişidir. Amma bu provokasiyalar təkrar olunacaq yoxsa yox, bu sual altındadır, açıqın deyim. Hər halda bizim bu əməliyyat göstərdi ki, ilk dəfə olaraq demək olar. Bizim əməliyyatlarımız bundan əvvəl həmişə Azərbaycan ərazisinə aid. Ermənistan, ümumiyyətlə, əgər biz münaqişənin tarixinə baxsaq, ilk gündən, yəni müharibə, birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi, bütün əməliyyatlar Azərbaycan ərazisində baş verirdi, bütün dağıntılar Azərbaycan ərazisində baş verirdi və Ermənistan üçüncü dövlətlərə arxalanaraq öz ərazisindən lazımı əməliyyat aparırdı Azərbaycana qarşı, raket atəşləri açırdı və s. Bundan sonra Ermənistan artıq bilir ki, Azərbaycanın cavabı məhz Ermənistanın ərazisində hiss olunacaq. Bu, belə deyək, yenilikdir. Amma gəlindirəm, bilmək olmaz, yəni bu təxribatlar, provokasiyalar gələcəkdə olacaq, olmayacaq, indi çətindir. Mən bir çox amillərdən asılıdır. Həm Ermənistanın daxili siyasətində olan vəziyyət, həm də təbii ki, bu geosiyasi vəziyyətdən daxil. Fərid bəy, beynəlxalq aləmin reaksiyasına sizin şərhiniz necədir? Bu günlərdə həm Ermənistan hökumət başçısı, həm Azərbaycan prezidenti müxtəlif şəxslərlə telefon əlaqəsi yaradılır, daha doğrusu bizim prezidentlə əlaqə yaradılır. Ermənistan hökumət başçısı isə özü əlaqələrə cəhd edir. Beynəlxalq aləm hər iki tərəfi atəşi dayandırmağa səsləyir, amma nədənsə çox az qismi erməni təxribatını qabardır. Bu barədə sizin fikriniz bilmək maraqlılardır. Bilirsiniz, fərqli olaraq bəzi ölkələr düzdür, öz belə deyək, rəsmi açıqlamalarda qeyd edirlər ki, Ermənistanın ərazisində olan bu əməliyyatlar haqqında narahatdırlar. Yəni, bu biraz işarə verirlər ki, niyə məhz Ermənistan ərazisində baş verir. Yəni, 30 il ərzində Azərbaycanda dağıntılar baş verirdi, mən yəni bunu qeyd etmək istərdim. Amma belə bir reaksiya yox idi. İndi fərqli olaraq artıq reaksiya var. Azərbaycana müəyyən dərəcədə təzyiq göstərmək istəyirlər. Amma eyni zamanda bir çox ölkələr artıq bunu da ifadə edirlər ki, sülh sazişi üzərində iş aparılmalıdır. Ölkələr bütün, yəni iki ölkə problemləri diplomatik yolla həll etməlidirlər. Və burada təbii ki, burada bir gəndirəm, geosiyasi kontekst var, Rusiya-Ukrayna müharibəsinin konteksti var, Qərb-Rusiya qarşı durması var və bir sıra digər kontekst var. Və bununla bağlı onların fikri ondan ibarət ki, bütün problemlər yaxın zamanlarda diplomatik yolla həll olunmalıdır. Burada təbii ki, bizə də işarə vururlar, amma eyni zamanda Ermənistana da yəni, elə bir mesaj var ki, bu sülh sazişi ilə bağlı iş davam olunmalıdır. Bir də bugün BMT Təhlükəsizlik Şurasının bir iclası da gözlənilir məhz baş verənlərlə bağlı. Necə düşünürsünüz, nə qərar verəcəklər? Çünki biz BMT-nin də qətnamələrini həyata keçirə bilmədiyinin 30 il şahidi olmuşuq. Bu iclasın nəticəsi nə olacaq sizcə? Bəli, iclas BMT-də üç forma reaksiya var, BMT-nin Təhlükəsizlik Şurasında üç forma reaksiya. Ən yüksək forma bu qətnamədir. Amma qətnamə təbii ki, buna hazırlıq görülməlidir, mətn hazırlanmalıdır, mətnin üzərində iş aparılmalıdır və s. İkinci forma reaksiya Təhlükəsizlik Şurasının sədrinin bəyanatı. Amma bunun üçün də müəyyən bir hazırlıq görülməlidir.
Və bugün Təhlükəsizlik Şurasında gözlənilən görüş sadəcə qapalı müzakirələr olacaq. Bu, belə deyək, ilk mərhələdir və əgər hadisələr, baxır necə cəryan edəcək, əgər bu toqquşmalar davam olunsa, təbii ki, Təhlükəsizlik Şurası hər hansı bir reaksiya verə bilər. Yəni, söhbət gedib, doğrumən ki, Təhlükəsizlik Şurasının sədrinin bəyanatından. Amma bugün sadəcə gəndirəm. Gözlənilən odur ki, bugün sadəcə müzakirələr olacaq və əgər Təhlükəsizlik Şurası belə bir qərara gəlsə, yəni bu Erməni-Azərbaycan faylına yenidən qayıtmaq, yəni 93-dən 95-ci ildə sonuncu dəfə deyəsək Təhlükəsizlik Şurasının görülüşü olub, müzakirəsi olub bizim münaqişə ilə bağlı. Bundan sonra yəni neçə il artıq 27 il keçib Təhlükəsizlik Şurası bundan məşğul olmayıb və mən gözləmirəm ki, artıq atəşkəs əldə olunub. Mən inanmıram ki, Təhlükəsizlik Şurası bundan ciddi məşğul olsun. Amma indi baxaq, müzakirələrdən bir şey asılıdır və bugün yalnız ilkin qapalı müzakirələr. Bu sülhlə bağlı Azərbaycanın konkret təklifləri var idi. Belə olacaq. Sizcə bu son hadisələrdən sonra bu təkliflərdə hansısa bir dəyişiklik ola bilərmi? Edilməlidir mi ya da? Bilirsiniz, biz bilirik ki, cəhdlər vaxta Paşinyanın sonuncu bəyanatına, onun çıxışına erməni parlamentə açırım deyim. Bir müsbət mən oradan mesajlar görmürəm. Faktiki olaraq o bizim Azərbaycan təkliflərdən imtina edirlər. Düzdür, sözdə deyirlər ki, biz 5 maddədən ibarət təklifini qəbul edirik. Amma əlavə bir məsələni də gündəmə salmaq istəyirlər. Bu da dırnaq arası Dağlıq Qarabağın statusu. Ona görə burada çətindir indi yəni proqnoz etmək, bu hadisələrdən sonra Ermənistanın mövqeyi nədən ibarət olacaq. Ola bilsin ki, müəyyən bir təzyiq, müəyyən bir tövsiyə, belə deyək, Ermənistana ənənəvi olaraq təsir göstərən ölkələr var. Qərbdən söhbət daha çox gedir. ABŞ və Fransa, yəni sülh sazişi və Avropa Birliyi, Avropa İttifaqı. Avropa İttifaqının burada, ona görə ki, biz bu il üç dəfə görüş olub yüksək səviyyədə. Ola bilsin ki, müəyyən bir mesajlar olacaq Ermənistan tərəfə. Amma gəndirəm, sonuncu çıxışı Paşinyan Ermənistan parlamentində müsbət sayıla bilməz. Təşəkkür edirik Fərid bəy. Dəyərli vaxtınızı ayırdınız, suallarımızı cavablandırdınız.